22-23 avqust 2021-ci il tarixdə əvvəlcədən 51 olmuş 3 nəfər şəxs tərəfindən aldadılaraq mənə məxsus olan 2000 manat pulu ələ keçirmişlər. Kanalımıza Hikmət Şahbalayev müraciət edərək deyir ki, 22-23 avqust 2021-ci il tarixdə qabaqcadan 51 olmuş 3 nəfər şəxs tərəfindən onun 2000 manat pulu mənimsənilib. O, bununla bağlı Nizami rayon polis idarəsinə və Baş Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsinə müraciət edib. Polis vətəndaşın cinayət işinə 9 sentyabr 2021-ci il tarixdə xitam qərarı verib. Şikayətçi onun işinin düzgün araşdırılmadığını və əlində şəxslərin öz yazıları və sübutları olduğu halda hələ də bir nəticə olmadığını deyir. Vətəndaş Daxili İşlər Naziri Vilayət Eyvazova və Baş Prokuror Kamran Əliyevə müraciət edərək kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Şahbalayev Hikmət Cabiroğlu 22-23 avqust 2021-ci il tarixdə əvvəlcədən 51 olmuş 3 nəfər şəxs tərəfindən aldadılaraq mənə məxsus olan 2000 manat pulu ələ keçirmişlər. Bu haqda 30 avqust 2021-ci il tarixdə həmin əraziyə baxan Nizami rayon 25-ci polis idarəsinə müraciət, şikayət ərizəsi ilə müraciət etmişdim. 9 sentyabr 2021-ci il tarixdə mənim şikayətimə baxılmasına xitam qərarı verilmişdir. Buradan üzümü tuturam Daxili İşlər Naziri Cənab Vilayət Eyvazova və Baş Prokuror Kamran Əliyevə mənim işimə düzgün baxılması üçün köməkliyi göstərməyinizi xahiş edirəm. Əlavə olaraq Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə poçt vasitəsilə məktub yazaraq məndə olan sübut dəlilləri göndərmişdim. 102 xidmətinə müraciət etmişdim və mənə 102 xidmətindən cavab olaraq bildirdilər ki, xitam qərarı verilibsə Baş Prokurorluğa müraciət etməliyəm. Bakı Şəhər Baş Polis İdarəsinə şikayət məktubu yazmışdım. Ümumiyyətlə, 25-ci polis idarəsində baş leytenant Zal Məmmədov işə düzgün baxılmamasından narazıyam. Məndə olan sübutları, WhatsApp yazışmaları, sonuncu telefon danışığı, həmin şəxslərin şəxsiyyət vəsiqələrinin şəkilləri və öz xətlərlə yazılmış dillərindən kağız götürmüşəm. Cənab Baş leytenant Zal Məmmədov qərarında qeyd etmişdir ki, kifayət qədər sübut dəlil toplanmamışdır, halbuki araşdırılma yetərincə aparılmamışdır və xitam qərarında qeyd olunmuşdur ki, həmin əraziyə baxış keçirilib, həmin kafeyə baxış keçirilib və fotoşəkillər çəkilmişdir. Halbuki mən cənab baş leytenanta həmin kafe hansı olduğunu göstərməmişdim. Ona görə cənab baş leytenantın bu işə baxılmasının düzgün baxılmamasından narazıyam və Daxili İşlər Naziri və Baş Prokuror Kamran Əliyevdən köməyinizi xahiş edirəm.